Arayı Kartunyanın müsahibəyə üzünü qırxmamış və çarəsiz obrazla çıxması bir mesaj idi. Global Info az xəbər verir ki, bunu erməni analitik Arşak Abramyan deyib. O bildirib ki, Arayık bütövlükdə ümitsiz bir lider obrazı nümayiş etdirməyə çalışıb. Artunyan anlamır ki, iş adamı təfəkkürü ilə ölkə idarə edə bilməz. Müsahibə zamanı ona diqqət etdikdə nə qədər çarəsiz olduğunu görürük. Açıqlamalarından hiss olunur ki, bütün hesablamalarında yanılıb, planları boşa çıxıb. Əsas oyunçuların heç biri onunla hesablaşmır və o vəziyyətə nəzarəti itirib deyə Abramyan deyib. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən anında məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.